Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Muzey Sərgi Kompleksində Saf Rənglər 4-cü Beynəlxalq Uşaq və Yeniyetmələrin Rəsm Yaradıcılığı Festivalının açılış mərasimi keçirildi. Hər il ənənəvi olaraq Uşaqların Beynəlxalq Müdafiəsi Günü ərəfəsində keçirilən festivalın açılış mərasimində nazirliklərin, ictimai humanitar təşkilatların, xarici səfirliklərin, informasiya və mədəniyyət mərkəzlərinin nümayəndələri iştirak etdilər. Saf Rənglər Festivalında bu il 38 ölkədən uşaq və yeniyetmələr iştirak edəcək, 23 Azərbaycan studiya və məktəbləri öz nümunələrini nümayiş etdirəcək və təqribən 1000-ə yaxın ərişi təqdim olunacaq. Qeyd edək ki, festivalın informasiya dəstəyi Azərbaycan Dillər Universitetinin Amerika Mərkəzi və Bakıdakı Rusiya İnformasiya və Mədəniyyət Mərkəzinə məxsusdur. Təbiətə, insanlara, cəmiyyətə qarşı müxtəlif fikirlər, müxtəlif düşüncələr, müxtəlif sevgilər var. Kimisi musiqinin, kimisi güllərin, kimisi bitkilərin, kimisi də rənglərin dili ilə sanki söhbət edir. Məhz bu uşaqlar. Balaları təbrik etmək üçün Rəssamlıq Akademiyası da bu ərəfələrdə sərgi keçirib, bütün uşaqları ətrafına toplamışdı. Sərgidə öz əsərlərini nümayiş etdirən uşaqlar tədbirə böyük həvəslə qatılmışdı. Sərgidə uşaqlar üçün bir neçə maraqlı şou nömrələri göstərildi. Mərasimə klonlar daxil oldu. Bu da təbii ki, balacaların sevincini daha da artırdı. Simalarındakı gülüşdən, sevincdən hiss olunurdu ki, uşaqlar çox əylənirlər. Основная задача фестиваля – это поднять уровень изобразительного творчества, детского изобразительного творчества в стране и позволить детям более свободно и уверенно интегрироваться в международные отношения, воспитать в них чувство уверенности в себе, толерантности, доверия, взаимопонимания. В мае прошлого года в Баку прошел фестиваль детских изобразительных работ «Чистые цвета». Сейчас выставку привезли в Минск. Как маленькие творцы видят прогресс в гармонии с миром, расскажем в нашем сюжете. С любовью из Азербайджана. Узнать больше о стране огней в ближайшее время можно в Национальном центре художественного творчества детей и молодежи. В выставочном зале представлены 270 произведений юных художников из 37 стран. Все работы выполнены в различных видах и жанрах изобразительного искусства. Сегодня мы открываем очень интересную выставку международного фестиваля детского и юношеского творчества «Чистые цвета», который проводится в Азербайджанской республикой, в городе Баку, Академии искусств Азербайджанской республики. Но они наши партнеры уже в течение многих лет, и надо отметить, что дети нашего национального центра, то есть те, кто занимается изобразительным творчеством, тоже активные участники вот конкурса, который проводит азербайджанская сторона. Начав свою деятельность в 2013 году по инициативе музейного выставочного комплекса Академии художеств «Чистые цвета» Saf Rengler Festival стал заметным явлением в обществе Азербайджана детей и молодежи. За 4 года популярность фестиваля заметно возросла, расширилась и география участников. Благодаря культурному событию Азербайджан открылся с новой стороны для множества ребят. Ведь в своих работах они пытались показать, как видят современную жизнь этой страны, ее историю, культуру, спорт и многие другие аспекты. Мы в политическом сфере, экономическом сфере, всем сферам дружим, сотрудничаем и развиваем. Я рад, что наши дети тоже дружат, и эта дружба более крепкой будет и на будущем. Эта дружба будет на крепком основе. Мне очень нравится эта выставка, потому что здесь разные картины, здесь много разных картин, и все дети, которые рисовали их, они очень талантливые, но больше всего мне понравилась вот эта картина, потому что здесь все детали выработаны очень красиво. Чтобы повысить уровень фестиваля, оргкомитет ввел для зарубежных участников ранг гостя с особым статусом. То есть та страна, которой выпадает эта честь, может представить на фестивале непосредственно в Баку некий свой символ, а после получает право привезти на свою территорию некоторые работы, чтобы показать их своим зрителям. Таким образом, на данный момент в этом особом статусе Беларусь.
Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının muzey sərgi kompleksində Saf Rənglər 5-ci Beynəlxalq Uşaq və Yeniyetmələrin Rəsim Yaradıcılıq Festivalının açılış mərasimi keçirilib. Təhsil Nazirliyi, Bilik Fondu və Rəssamlıq Akademiyasının birgə təşəbbüsü ilə baş tutan festivalın açılış və bağlanış mərasimində ənənəyə uyğun olaraq nazirliklərin, ictimai təşkilatların, xarici səfirliklərin, informasiya və mədəniyyət mərkəzlərinin nümayəndələri iştirak ediblər. Təşkilat Komitəsinin təsdiq etdiyi planına uyğun olaraq, konkursa daxil olan materiallara baxış keçiriləcək, festivalın münsüflər heyəti və daimi işçi qrupu öz fəaliyyətinə başlayacaq. Festivalın rəsmi bağlanış mərasimi və 3 yaş qrupu üzrə 7 nominasiya qaliblərinin mükafatlandırılması 24 sentyabrdan 2 oktyabr tarixinə dək Rəssamlıq Akademiyasının muzey sərgi kompleksində keçiriləcək. 2013-cü ildən Rəssamlıq Akademiyasının təşəbbüsü ilə öz fəaliyyətinə başlayan Saf Rənglər Festivalı ölkənin ictimai həyatında uşaq və yeniyetmələrin dünya mədəni əməkdaşlıq sisteminə inteqrasiya prosesində diqqət çəkən hadisə olub. Festivalın ictimai və beynəlxalq səviyyəsini artırma məqsədi ilə Təşkilat Komitəsi 2016-cı ildən festivalın xarici iştirakçıları xüsusi statuslu qonaq dərəcəsini tətbiq ediblər. Saf Rənglər 2018 Bakıdakı Rusiya İnformasiya və Mədəniyyət Mərkəzi Azərbaycan Dillər Universitetinin eləcə də Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirliyinin Amerika Mərkəzinin informasiya dəstəyi ilə hazırlanıb. Festivalın keçirilməsinə Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu, Gənclər və İdman Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında Uşaq və Yeniyetmələrin Saf Rənglər 5-ci Beynəlxalq Rəsim Yaradıcılığı Festivalının açılış mərasimi keçirildi. Festival Təhsil Nazirliyi Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu və Rəssamlıq Akademiyasının birgə təşəbbüsü ilə təşkil olunub. Akademiyanın rektoru Akademik Ömər Eldarov Beynəlxalq Festivalı Azərbaycan incəsənətində önəmli hadisə adlandırdı. Bu sərgi doğrudan 100% bayramdır. Bizim üçün, Rəssamlıq Akademiyası üçün belə sərgi bayramdır. Hər il olur, bu il çox yaxşı sərgi. Onun keyfiyyəti artır. Davamı çox gözəldir, çox yaxşı. Hamıya çox sağ ol. Ənənəvi olaraq 2013-cü ildən keçirilən Saf Rənglər Festivalı Azərbaycanın ictimai həyatında uşaq və yeniyetmələrin dünya mədəni əməkdaşlıq sisteminə inteqrasiyasında mühüm hadisədir. Festivalın 3 yaşdan 16 yaşa dək olan iştirakçıları təsviri sənətin bütün növ və janrlarında rəngkarlıq, qrafika, kiçik heykəltaraşlıq, dekorativ tətbiqi sənət həm